Rus ordusu təhlükədədir. Kurskda mühasirəyə alınıb. Ukrayna Seym çayı ətrafındakı halqanı bağlamağa yaxındır. Halqanın içərisində isə 3000-ə qədər Rus əskəri qalıb. Bunu Bild nəşrinin analitiki Yulian Röpke deyib. Onun sözlərinə görə avqustun 6-sında Ukrayna hərbçiləri Kursk vilayətinin Qluşkovski rayonunun şimalında Seym çayı üzərindən körpüləri partlatmağa başlayıb. Bu, Rusiya hərbçilərinin önünü kəsə bilər, çünki ərazi qərbdən və cənubdan Ukrayna ərazisi ilə əhatə olunub. Rusiya cavab olaraq panton keçidləri və hava körpüsü təşkil edir və şərqdə qalan keçidi də müdafiə edir. Bir gün əvvəl isə Ukrayna silahlı qüvvələri Snagost və Apanosovka kəndlərini də ələ keçirib, onlar Seym çayına və mühasirənin bağlamasına 5 kilometr qalıb. Röpke Ukrayna mətbuatına mənbələrini istinadla yazır ki, mühasirədə 2-3 minə yaxın Rus hərbçisi qalıb hal-hazırda və halqanın cənub və qərbində eyni zamanda demək ki, gələn açıqlamalar var, diqqəti cəlb eləyir və orada baş verən proseslər kifayətdir, önəmlidir. Məhz həmin istiqamətdə, məhz həmin detallarla bağlı gələn xəbərlər var. Halqanın cənub və qərbində, sözün böyük mənasında isə Rusiya və Ukrayna arasında dövlət sərhədi müdafiə üçün hazırlanır, amma Ukrayna silahlı qüvvələri şərqdən hücuma keçərsə, rusların müdafiəsi çətin olacaq. Bundan əlavə isə qərbdə Ukraynalılar artıq sərhədi keçərək Rusiya ərazisinin Seym çayına qədər 15 kvadrat metrli kiçik bir hissəsini nəzarətə götürüblər. Orada Atruba xuturu var, dəyərli izləyicilər. Eyni zamanda da gələn açıqlamalar var bu istiqamətdəki nələr ola bilər, hansı məqamlar ola bilər və rusların indi sadə bir seçimi qalıb ya döyüşməlidirlər, dəyərli izləyicilər, ya da yaxud da ərazini müdafiə etməli və yaxud da sadəcə olaraq çəkilməlidirlər bu prosesdən. Çünki çəkilmədikləri halda gərginlik davam edəcək kimi görünür.